dinləyicilərimiz. Sizin növbəti evimizdə mən Nurlan salamlayıram. Çox qədimi, çox gözəl həyəti olan bir evimizdir. Yəni, mənə çox gözəl hisslər yaşatdır. Zəhmət olmasa, baxın. Deməli, həyətimdən sizdən başlayıram. Bax, belə talvarın aşağısında qoyun dərləri ilə bəzədilmiş. Çox maraqlı evdir. Yəni, baxmağınızı axıra qədər tövsiyə edirəm. Baxın, belə yaşıllıqlarla oturan yeri əsil. Qədimi ilusu aurasını yaşayan bir evimizdir. İndi sizi yuxarıya dəvət edirəm. Zəhmət olmasa, baxın. Baxın, baxın. Evimizə giriş burdandır. Bir də evimizi zəhmət olmasa göstərim. 1930-cu ilin evidir. Üzərində də yazılıb. Çox mükəmməl evdir. Baxın, burdan belə. Elə bil ki, bu evdə qalası olsanız, həm restoran aurasını yaşamış olacaqsınız, həm də belə baba burdan belə çıxılır. Bax, pillə-pillə. Yuxarıda indi heykəllərimizi sizə göstərəcəm. Çox gözəl oturmaq üçün. Burada yəni mən görürəm, süper bir mənzərə yazılır. Baxın, burada çox gözəl bir həyətimiz var, baxın. Belə sal qayanın altında belə bir kesinin mənzərəsi heykəl düzəldilir hələ. Baxın bir də mənzərəyə, dağlara. Fikirləşin, burada oturmuş istirahətinizi eləyirsiniz. Baxın, dörd bir yan, yaşıllıq, dağlıq ərazi. Və bu evdə hər şey maraqlıdır. Baxın, burada kuklalarla belə bəzədilir. Belə bir atlar filan, suvenirlər də, yəni gördüyünüz çox mükəmməl fikirləşilib buralar. Həqiqətən, yəni hələ işıqlı vaxt gəlsəm çox gözəl görünərdi. İndi isə sizə təndirimizi təqdim edəcəm. Baxın, baxın, hər yer yaşıllıqdır. Həyat çox qəribə deməyim də, yəni belə çox maraqlı üslubda yığılıb. Baxın, burada alma ağacımız. Və sizə təndirimizi təqdim edəcəm. Quzunu bütöv şəkildə kavab etmək üçün təndirimiz. Belə quru ətimiz. Qaxın, qaxac olam. Və sizə evə iki tərəfdən giriş mümkün. Bir bayaq göstərdiyim yerdən, bir burdan hamam tualet hissəsini. Burada çöldə də əl yumaq üçün hissəsi var. Sizə əsas girişdən göstərəcəm girmə yerini evimizə. Baxın, gül çiçəklərlə bəzədilib evimiz. Evimizin içi çox qədimidir. Buradan belə bir balkon var. Və sizə ilk mətbəximizdən başlayacağım. Mətbəx çox səliqəli şəkildə yığcam bir mətbəxdir. Qazımız, suyumuz və qab-qaşığımız yerindədir. Və buradan sizə sanitar qovşağımızı göstərəcəm. Paltar yuyan maşınımızdır. İçərisində duş almaq üçün kabinetimizdir. Və bayaqki yuxarıdan göstərdiyimiz yerdir. Burada ayaq yolusu var belə. Və sizə indi evimizin içini təqdim edəcəm. Baxın, buradan belə giririk. Belə bir dəhlizi var. Yataq otağını sizə təqdim edəcəm indi. Baxın, burada bir, iki, bir də spalində iki nəfər qala bilir. Divar çox işləməlidir. Yəni, içərisində görün necə gözəl güldanlar qoyulub. Baxın, belə şam qoymaq üçün yeri. Şamımız belə var, yəni çox, yəni qəribə bir duyğular yaşayacaqsınız yəni bu evdə. Baxın, belə qapıların içərisi asılır, mebel içərisindədir. Gəlin sizə ən qədimi əşyalarla bəzədilmiş otağımızı göstərək. Çox gözəl. Qoxusu həqiqətən çox mükəmməldir. Baxın bura. Burada su tökmək üçün mis qabımız, belə çəlləyimiz deyim və 100 ildən artıq olan yaşı olan qablar var, belə şəffaf şüşə qab. Orada çaynikimiz. Yəni, çox gözəldir. Əziz bizi izləyənlər, bu evi bəyəndinizsə, bizimlə əlaqə saxlayın. Bizimlə əlaqə üçün 055-950-5131 nömrənizi yığmanız kifayət eləyir. Bundan əlavə bələdçi xidmətlərimizdən istifadə edə biləcəksiniz. Qayıq sürmək, at sürmək, bu kimi digər çeşidlərimiz var. Bizimlə əlaqə saxlayın və səmimi danışdıqdan sonra ətraflı məlumat ala biləcəksiniz. Təşəkkür edirəm. Sağ olun. Sizinlə mən Nurlan idim.